Salam, Real İntervyu efirdədir. Böyük zəfərdən sonra post-konflikt dövrünə qədəm qoymuşuq və bu dövrdə qarşıda dayanan ən vacib məsələlərdən biri xarici ölkələrdə, beynəlxalq aləmdə post-konflikt dövrünün reallıqlarını düzgün şəkildə təqdim etməkdir. Və əlbəttə ki, qarşıda çox mühüm işlər dayanır və artıq prezidentin də elan etdiyi kimi böyük qayıdış Azərbaycanın ən vacib, ən əsas bir proqramıdır. Təbii ki, bu böyük qayıdışın təkcə Azərbaycanda deyil, beynəlxalq aləmdə də özünə məxsus şəkildə təqdim edilməsi və ümumiyyətlə Azərbaycan həqiqətlərinin mütəmadi şəkildə dəqiq çatdırılması mühüm əhəmiyyətə malikdir. Və biz Azərbaycanın Meksika, Kolumbiya, Peru, eləcə də Costa Rica və Qvatemaladakı fövqəladə və səlahiyyətli səfiri Məmməd Talıbovla məhz bu məsələlər ətrafında müzakirə aparacaq. Məmməd müəllim, hər vaxtınız xeyir olsun. Məmməd müəllim, deməli, ümumiyyətlə, vətən müharibəsi devrində biz sizlə danışırdıq və mütəmadi olaraq da səfirliyin həyata keçirdiyi tədbirlərinin relizlərini yayırıq. Əslində, hazırda post-konflikt dövründə Azərbaycana qarşı münasibət Latin Amerikasında necədir? Düzdür, coğrafi baxımından uzaq bir məkandır, amma hər halda yenə də bu çox vacib amillərdən biridir. Çünki siz özünüz də orada 5 ölkədə akreditasiya olmuşsunuz və ümumiyyətlə o münasibətlər, tutaq ki, orada iri ölkələr var. Necədir Azərbaycana qarşı? Orada konkret qanunvericilik orqanlarının, hakimiyyət orqanlarının? Təşəkkür edirəm sualı görə Kamil müəllim. Məsələ ondan ibarətdir ki, bilirsiniz ki, münaqişə zamanı da, öncəki illərdə də bizdə deməli, buradakı ölkələrlə münasibətlərimiz olduqca yaxşı idi və münaqişə məsələsində və ümumiyyətlə Amerika kontinenti və Latin Amerikası ölkələrin ərazi bütövlüyü, suverenliyinə, daxili işlərinə qarışmaması bu prinsiplər üzrə çox həssas yanaşır və beynəlxalq hüququn aliliyi, belə deyək, o məsələyə çox həssas yanaşır. Buna görə də daim Azərbaycanın deməli, ədalətli mövqeyini dəstəkləyib. Bilirsiniz ki, həm Meksika, həm Peru, həm Qvatemala və həmçin Kolumbiyada senatında da və ümumiyyətlə deməli, icra orqanları tərəfindən də bir çox bəyanatlar olmuşdu və Azərbaycanın ərazi bütövlüyü barəsində deməli, ərazi bütövlüyü tanınmışdı və ya qanunvericilik orqanları tərəfindən Xocalı deməli, soyqırımın tanınması və Ermənistanın təcavüzünün pislənməsi barədə öncələrdə deməli, müvafiq qətnamələr qəbul edilmişdi. Məsələ ondan ibarətdir ki, hal-hazırda bu bizim zəfərdən də sonra məlumat verilir, təbii ki, deməli, qarşı tərəflərə bu barədə və Ermənistanın eyni zamanda hərbi cinayətlərinə dair və bununla bağlı da bizim qarşımızda rəhbərlik tərəfindən açıq bir məqsəd qoyulmuşdu ki, məlumat çatdıraq, çünki biz görürük ki, ermənilər hansı vəhşilikləri törədib bizim ərazilərimizdə 30 il zamanı və ümumiyyətlə də təbii ki, məlumat verilir ki, bəs 30 il ərzində etnik təmizləməyə məruz qalmış azərbaycanlılar öz doğma torpaqlarına qayıtmalıdır və bununla da bağlı Azərbaycan, təbii ki, Azərbaycan hökuməti hal-hazırda infrastrukturun bərpa edilməsi və bununla bağlı işləri davam etməkdədir və bununla bağlı məlumat verilir və ümumiyyətlə burada bu çox müsbət qarşılanır. Cənab Səfir, ümumiyyətlə, bax siz qeyd elədiniz bərpa məsələsini, əslində elə mən bu sualı da verəcəkdim. Şübhəsiz ki, böyük qayıdış həm də bərpa deməkdir və burada təkcə Azərbaycan tərəfinin deyil, məsələn, başqa ölkələrin də müəyyən maraqları ola bilər ki, sahibkarlar tutaq ki, formatında ya dövlət şirkətləri formatında müəyyən yatırımlar eləsinlər, müəyyən bərpa prosesində iştirak eləsinlər. Və təbii ki, Azərbaycanı təmsil edən, orada təmsil edən ali bir qurum kimi hər hansı təqdimatların hazırlanması, orada təqdim olunması ki, yəni gələcəkdə Latin Amerikası ölkələri də Qarabağın məsəl üçün tutaq ki, bərpasının hansısa bir hissəsində, hansısa bir sahədə orada iştirak etsinlər. Yəni müəyyən təqdimatlar nə yerdədir? Yəni hazırlanırmı və bununla bağlı işlər görülürmü ki, məlumatlı olsun insanlar? Məsələn, təbii ki, söhbət həm də böyük korporasiyalardan yaxud dövlət şirkətlərindən gedir ki, onlar xarici ölkələrə yatırım edə bilərlər. İsmi, bu məsələdə təbii ki, əsasən ümumiyyətlə həmin o şirkətlər tərəfindən müəyyən maraq göstərilməlidir.
Təbii ki, bizim cənab prezident də ondan öncə demişdi ki, Azərbaycanla yaxşı münasibətdə olan dost ölkələr həmin o bərpada iştirak etməyə həmişə deməli dəvətlidirlər. Və bizə hal-hazırda indiyə qədər belə bir bu aylar, deməli atəşkəsdən sonraki aylar zamanı hər hansı bir bununla bağlı təklif ya maraq göstərilməyib və bu da açığı söyleyeyim sizə bu pandemiyanın buradakı vəziyyəti ilə də bağlıdır. Ona görə ki, hal-hazırda Latin Amerikası ölkəsində vəziyyət o qədər də ürək açan deyil və rəqəmlər rekordu qurmaqdadır. Amma ki, anti-rekord belə deyək. Amma ki, belə bir təbii ki, bizə deməli müraciət olduqda və ya hansısa məlumatı təqdim olması barədə deməli əlavə məlumatların və texniki məlumatların təqdim olsun, bu, təqdim edilməsi barədə müraciətlər olduqda buna baxıla bilər və biz bunu təbii ki, eləyəcəyik. Aha, cənab Səfir, ümumiyyətlə siz qeyd elədiniz, bayaq parlamentarilər, ümumiyyətlə deputatlar, yəni orada qanunvericilik orqanlarının Azərbaycanla münasibətini biz müsbət olduğunu görürük. Bax, siz elə qeyd elədiniz Kolumbiya Senatı və digər ölkələri. Bəs ayrı-ayrılıqda, yəni o parlamentarilərlə söhbətlər zamanı, o istərdi o təfərrüatı bizlə bölüşəsiz. Yəni onlarla yəqin ki, şəxsi əlaqələr var, danışılır mütəmadi olaraq. Onlara müəyyən təzyiqlər oldu mu, bax, bu qərarlar qəbul edilərkən, yaxud erməni lobbisinin müəyyən fəaliyyəti oldu mu ki, onlar bu qərarları qəbul edərkən, tutaq ki, hansısa bir təzyiqlə, hansısa bir bariyerlərlə üzləşdirər. Bax, bunu istərdik bilək. Mən sizə açıq deyim ki, konkret olaraq hər hansı bir qanunverici orqanın üzvü, hansısa bir təzyiqlə bağlı heç zaman onlardan bir məlumat eşitməmişəm. Amma deyə bilərəm ki, Ermənistan ümumiyyətlə ənənəvi olaraq bu regionda, ümumiyyətlə Amerika deməli, qitəsində diasporası tanınır, bilinir. Burada tutaq ki, Meksikada və ya Kolumbiyada çox sayılı olmasalar da kifayət qədər nüfuzludurlar. Və özünüz bilirsiniz ki, bura diqqət yetirir Ermənistan deməli xarici siyasəti məsələsindən də. Bilirsiniz ki, bugünkü xarici işlər naziri Ayvazyan burada səfir idi, Ermənistan səfir idi öncədən. Təbii ki, müəyyən dərəcədə buna kütlə informasiya vasitələri deməli kütlə informasiya vasitələrində və ya hansısa bir nüfuzlu şəxslər təzyiq göstərməyə cəhd edə bilərdi, amma ki, bunun heç bir nəticəsi olmadı. Ona görə də həm Meksikada, həm də xüsusilə də bu deməli vətən müharibəsi zamanı Kolumbiyada bizə çox dəstək oldu. Ona görə ki, açıq aydın deməli Ermənistan tərəfindən bizim Gəncə Bərdə şəhərlərinə atılmış o deməli ballistik raketləri və ümumiyyətlə bununla bağlı cinayətləri, hərbi cinayətləri pislədi, Ermənistanın təcavüzünü pislədi və bizim torpaqları dərhal azad edilməsinə çağırdı və bu da çox xoş haldır. Mən deyim ki, bizdə bizim akreditə olduğumuz ölkələrimiz arasında Meksika Kongresi ilə Kolumbiya Kongresində və Peru ilə eyni zamanda Peruda da deməli dostluq qrupları var. Azərbaycanın dostluq qrupları var. Eyni zamanda da Milli Məclisdə də elə bir dostluq qrupları var və biz çalışırıq ki, mütəmadi olaraq onlar arasında həmçinin tutaq ki, Kolumbiya və Meksikanın hal-hazırda bilirsiniz Azərbaycanda səfirliyi var. O səfirliklərlə də əməkdaşlıq edirik ki, həmin bu dostluq qrupları arasında mütəmadi olaraq yazışma olsun və ümumiyyətlə görüşlər təşkil edirik. Hal-hazırda bir neçədən də bu kimi görüşlər, onlayn görüşlər təşkil edilməsi nəzərdə tutulub və bu da bizə yardım edir. Ona görə ki, gündəlik müəyyən olunur və düzdür, bu pandemiyaya görə biraz ləngimələr olur, amma ki, ümumiyyətlə gündəliklər və müəyyən sahələrdə əməkdaşlıq müzakirə olunur, fikir mübadiləsi edilir və bu da çox çox xoş bir haldır. Açıq söyləyim ki, bizdə həmişə siyasi, deməli, iqtisadi və humanitar sahələr üzrə bu barədə fikir mübadiləsi olur və bu da çox çox imkanlar açır və potensialımızı istifadə etməyə imkan verir. Eyni zamanda həm Azərbaycan tərəfindən, həm adı çəkdiyim ölkələrin parlamenti tərəfindən daim yazışmalar olur, qarşılıqlı təbriklər və başsağlıqlar və s. Yəni, korrespondensiya arada yazışmalar olur və bu da çox, çox yaxşı haldır. Mən müşahidə edirdim sizin oradakı kütləvi informasiya vasitələrində, media qurumlarındakı çıxışlarınızı, söhbət həm televiziya, həm radio vasitələrindən gedir və eyni zamanda təbii ki, web resurslar. Və bir nüans mənim çox diqqətimi çəkdi. Mən gördüm ki, ümumiyyətlə, jurnalistlərin Azərbaycana olan münasibəti təkcə kör-körana bir münasibət deyil. Yəni, bunlar tam hazırlıqlıdırlar. Yəni, məsələn, müsahibələrin birində yadımdadır ki, həmin o jurnalist
faktiki olarak Azerbaycan, Qarabağ ve Ermənistan münaqişəsinin bir növ tarixçəsini açıq şəkildə qeyd etdi ve Azerbaycanın haqlı olduğunu bir mənada, suverenliyini bir mənalı şəkildə bildirdi. Bax, mən maraqlıdır ki, yəni o uzaq ölkədə, ölkələrdə Azerbaycan həqiqətlərinin bax, bu qədər yəni maraq göstərilməsi media qurumlarında bax, bu iş necə aparılıb bu müddətdə, cənab səfir? Yəni yəqin ki, burada səfirliyin fəaliyyətini xüsusi qeyd etmək lazımdır. Amma o prosesləri istəyirik bilək ki, yəni onların mütəmadi olaraq sizə qoşulmaları. Yəni biz görürdük ki, əslində onlar o müharibəyə çox maraqla yanaşırlar və mövqe də bir mənalı şəkildə Azərbaycanın əslində mövqeyi idi. Buyurun. Mən sizə deyim ki, ilk öncə onu qeyd etmək lazımdır ki, bizim rəhbərliyin, Azərbaycan rəhbərliyinin bu ümumiyyətlə bu son illər apardığı, bu son 10-15 il apardığı xüsusilə də deməli daha da siyasəti daha da fəal siyasəti Latin Amerikasında həmçinin dünyada və həmçinin Latin Amerikasındakı uğurlarından biridir. Çox vacibdir. Bilirsiniz ki, Azərbaycanın nüfuzu get-get artmaqdadır. Eyni zamanda da bu ölkələrdə Azərbaycan nüfuzu artır. Azərbaycan qoşulmama hərəkatının deməli hal-hazırda sədrlik vəzifəsini icra edir və sədridir. Və onu demək lazımdır ki, həmin o bizim akreditdə olan ölkələrdə demək olar hamısı, Meksika ilə deməli Costa Rica xaric hamısı həmin o qoşulmama hərəkatının üzvüdür və bu da öz rolunu oynayır. Eyni zamanda Azərbaycan müşahidəçi statusu alıb burada Sakit Okean Alyansında. Bu da çox vacib bir faktordur. Onu da qeyd edim ki, təbii ki, bu müharibə, vətən müharibəsi başlandıqda regiona maraq artdı. Və hamıya maraqlıdır ki, məsələ nə yerdədir, belə deyək, və münaqişənin tarix barəsində və s. bizdən suallar verirdi və təbii ki, bizim qarşımızda bir rəhbərlik tərəfindən qoyulan vəzifəyə uyğun olaraq biz bu kütlə informasiya vasitələrinin, ona görə ki, səfirliyin əsas vəzifəsi burada o idi ki, kütlə informasiya vasitələrindən daim yorulmadan işləmək və bütün əsas həmin ölkələrdə kütlə informasiya vasitələrində bu barədə Azərbaycan ədalətli mövqeyi əks olunsun, bildirilsin, beynəlxalq hüquqa uyğun olması, həmin o torpağının, torpaqlarının heç vaxtı deməli, mübahisəli bir ərazi olmadığını və məhz Azərbaycan, onun ki, bir çox yerlərdə xüsusilə ingilisçədə odur, disputed territory deyirdilər, amma məhz Azərbaycan ərazisi olduğunu və s. Onların hamısı həqiqətlər çatdırılır və bu da çox vacib rol oynayır və eyni zamanda da təbii ki, bu münaqişə zamanında bizə deməli, həmin o müsahibələr öncədən də müraciətlər edirdilər və biz müvafiq qaydada məlumatları verirdik. Açığı da sizi söyləyim ki, həmin o kanallar bu əsas kanallardan olduğunu nəzərə alaraq erməni tərəfindən də onların mövqeyini alırdı və Azərbaycan tərəfinin tam beynəlxalq hüquqa mövqeyinin uyğun olduğunu görərək həmin o mövqeyi bildirirdilər. Bu sadəcə bizə qarşı simpatiyadan bir üzə gəlmədi və eyni zamanda da bu açıq obyektiv deməli, vəziyyətdən obyektiv faktlardan da bildirirdi. Bu da təbii ki, Azərbaycanın uğurudur. Azərbaycanın Sakit Okean Hövzəsindəki müşahidəçilik statusundan danışdınız və doğrudan da tamaşaçılarımız üçün bir daha maraqlı olardı bunun təfərrüatını açıqlamaq, bunun prioritetlərini bildirmək. Buyurun. Prioritet ondan bağlıdır ki, təbii ki, bu vacib bir burada regional təşkilatdır. Bir sıra ölkə, əsasən Latin Amerikası ölkələri orada təmsil olunur. Həmin o Latin Amerikası ölkələrlə bizim münasibətimiz get-gedə yaxşılaşır. Bilirsiniz ki, bir çoxu Azərbaycanda artıq səfirliklər də fəaliyyət göstərib. Açığı söyləyim ki, sizə tutaq ki, Costa Rica və Peru kimi ölkələrə də yaxınlıqda səfirliklər açılmışdır. Əfsuslar olsun ki, iqtisadi ölkələrdə, iqtisadi vəziyyətə görə həmin o fəaliyyəti, səfirliklərin fəaliyyəti dayandırılmalı da oldu, amma digər Latin Amerikası ölkələrində də, həmçinin Kolumbiya hal-hazırda, Meksika və digərləri, Argentina düzdür, biz Argentina daxilində deyirik, orada səfirliyimiz var və s. Yəni, bunlar çox böyük rol oynayır. Yəni, fəaliyyətimizin daha da genişləndirilməsi, potensialımızın baxılması, əməkdaşlığın daha da sıxlanması üçün burada imkanlar yaranır. Və eyni zamanda da Azərbaycanın dünyada, Azərbaycanın beynəlxalq təşkilatlarda aktivliyini nəzərə alaraq və biz qoşulmama hərəkətinin adına çəkdik. Azərbaycan bilirsiniz ki, deməli, BMT-nin təhqiqatçı şurasında qeyri-daimi üzvü olmuşdu və s. Və eyni zamanda digər təşkilatlarda da Azərbaycan aktivliyini bir çox yerlərdə namizədliyin keçirilməsi, deməli, aktiv, fəal iştirak etməsini nəzərə alaraq, bu da bizim üçün vacib bir roldur və vacib bir imkan yaradır, çox önəmli bir imkan yaradır və onu da təbii ki, Azərbaycan həmin o münasibətləri daha da sıxlaşdırması, regionda da daha fəallaşdırılması və Azərbaycan nüfuzunu daha da artırılması üçün bir imkandır. Cənab Səfər, təşəkkür edirik. Doğğun məlumata görə bunu həm də səfirliyimizin
2021-ci ilin əvvəlində görəcəyi işlər barədə verdiyi bir anons, həm də bir hesabat, ötən ilin hesabatı kimi biz qəbul edə bilərik. Minnətdarıq və fəaliyyətinizdə uğurlar diləyirik. Çox sağ olun. Sizə də çox təşəkkür edirik. Bizim üçün çox vacibdir sizlərin dəstəyi və sizlərin marağı. Çox təşəkkür edirik hamıza. Sağ olasınız. Təşəkkür edirik. Qeyd edək ki, bizimlə bağlantıda Azərbaycanın Meksika, Peru, Kolumbiya, Qvatemala və Kostarikadakı fövqəladə və səlahiyyətli səfiri Məmməd Talıbov idi. Biz Məmməd müəllimlə böyük səfərdən sonra yaranmış yeni reallıq, post-konflikt dövrünün reallıqlarında Azərbaycan həqiqətlərinin dünya miqyasında, beynəlxalq aləmdə tanıdılmasından danışdıq. Əlbəttə ki, söhbət sırf Azərbaycanın hazırda rəhbərliyi etdiyi qoşulmama hərəkatına daxil olan və səfirliyimizin akredə olduğu ölkələrdən gedirdi. Salamat qalın.